Azərbaycanda da hafta sonu evden çıkma qadağası tətbiq olunur. Nazirlər Kabineti yanında operativ qərargah bu qərarı ölkədə qeydə alınan yoluxma sayının həddən artıq yüksək olmasıyla əlaqələndirir. Ümumiyyətlə, ölkədə tətbiq olunan bu qərar, bu qadağa yoluxma sayına necə təsir göstərəcək və ümumiyyətlə, bu qərar nə zamana qədər davam edəcək? Bu haqda suallarımızı tibb üzrə fəlsəfə doktoru, həkim infeksionist Sədrəddin Atakişizadə cavablandıracaq. Salam Sədrəddin müəllim. Sədrəddin müəllim, ilk sualımız belədir. Həftə sonları evdən çıxma qadağasının tətbiq olunması ölkədə qeydə alınan gündəlik yoluxma sayına necə təsir edəcək? Ümumiyyətlə, səhiyyəmizə düşən yükün nə dərəcədə azaldacaq? Bilirsiniz ki, hal-hazırda koronavirus infeksiyası bütün dünyanın ağışına alıb, bu pandemik olaraq yayılıb və bütün dünyada bu problem bugün çox aktual bir problemdir. O, eləcə də bizim respublikada çox aktualdır. Niyə görə bu güclənmiş rejimə keçdik? Ona görə ki, insanlar əvvəlki rejimdən çıxdıqdan sonra ətrafda daha çox bir-birinə kontaktlarını artırdıqlarına görə bu infeksiyada əsasən bayaq qeyd elədiyim kimi hava damcı yolu ilə və kontakt vasitəsilə insanlar insana keçir. İnsanlar arasında da nə qədər yaxın əlaqə, kontakt yaxın olursa, bu infeksiyaların artma ehtimalı da çox olur. Ona görə də karantin müddəti yumşaldıqdan sonra insanların birdən-birə küçəyə daha çox çıxması və kontaktlarının olması havadamcı infeksiyasının yoluxmasına şərait yaratdı. Bu rejimin gücləndirməsinə məqsəd bundan ibarətdir ki, son dövrlər kəskin artmaqda davam edən xəstə sayını minimuma salmaq. Bilirsiniz ki, ətraf mühitdə insanlar nə qədər az olarsa, həm sosial məsafənin gözlənməsi, həm qoruyucu maskaların tətbiqinə 100% riayət olunarsa, havadamcı infeksiyasından yayılan infeksiyalar da orada azalacaqdır. Ona görə də bu rejimin gücləndirilməsində məqsəd ondan ibarətdir ki, insanlar arasında olan əlaqəni maksimum azaltmaq. Həftə sonu bunun azalması, mən elə bilirəm ki, xəstə sayının kəskin azalmasına gətirib çıxardacaqdır. Ona görə ki, bu model tətbiq olunmuş və digər respublikalarda müəyyən qədər özünü doğrultmuş. Karantin rejiminin yumşaldılması üçün, yəni bu həftə sonu olan qadağanın artıq tətbiq edilməməsi üçün yoluxma sayı hansı həddə düşməlidir? Əlbəttə, biz burada gündəlik statistik rəqəmləri mütləq nəzərə alırıq ki, karantin rejimi güclənəcək, yoxsa yüngülləşdiriləcəkdir. Ona görə də bu rejimin yüngülləşməsi üçün, zəifləməsi üçün rəqəmin konkret olaraq minimuma düşməsi bizim üçün əsas verəcək ki, artıq bu rejimi yüngülləşdirsinlər. Burada konkret saydan söhbət getmir, amma son dövrlər artan rəqəm bizə əsas verdi ki, bunu gücləndirsinlər. Bu kontakt azalandan sonra rəqəmlər aşağı düşəcəksə, konkret onda yüngülləşəcək karantin rejimi. Karantin rejimi yumşaldıldıqdan sonra nə vaxtsa yumşalacaq ümid edirik və bu həftə sonları da biz rahat həyatımıza davam edə biləcəyik. Bundan sonra bəs insanlar hansı qaydalara riayət eləməlidir ki, yenidən sərtləşmə olmasın? Biz hər dəfə deyirik ki, bir mənalı olaraq, əvvəlki dövrdən fərqli olaraq, indi insanlarımız arasında yoluxanlar, xəstələr və virus daşıyıcılar həddindən çoxdur. Və hər dəfə də dönə-dönə təkrar edirik ki, virus daşıyıcılar ətraf mühitdə epidemioloji cəhətdən daha çox təhlükəlidir. Niyə? Ona görə ki, onlar praktiki sağlam insanlardır. Biz gözlə görmürük ki, bunlar xəstədirlər. Ona görə hər birimiz ondan asanlıqla kontakt qururuq. Amma xəstələrin üstünlüyü ondan edir. Onlar xəstədir, xəstə ilə hər kəs özünü qoruya bilir. Biz indi hal-hazırda əvvəlki dövrdən fərqli olaraq hər bir insana konkret xəstə və yaxud virus daşıyıcı kimi yanaşmalıyıq, özümüzü, ailəmizi və o adamı da qorumalıyıq. Əgər bizdə varsa ona yoluxacaq, əgər onda varsa bizə yoluxacaq. Biz hər kəsə xəstə və yaxud daşıyıcı kimi yanaşsaq, onda demək kontaktımız az olacaq, xəstəliyin sayı da azalacaq. Bizim insanlar bugün də müəyyən insanlar hələ də məsuliyyətsizlik eləyir. Bu infeksiyanın, bu pandemiyanın nə qədər qorxulu, dəhşətli olduğunu hələ dərk eləmədiyinə görə deyirlər ki, heç nə olmaz, biz yoluxmayacağıq. Ancaq hər bir insanın yoluxma ehtimalı yüksəkdir.
Ona görə hər kəsə konkret xəstə və yaxud daşıyıcı kimi yanaşsaq, onda mütləq xəstəliyi azaldacaq. Bunun üçün nə lazımdır? Sosial məsafənin gözlənməsi, qoruyucu maskaların istifadəsi, dezinfeksiyacı tədbirlər, ispirtlərin tətbiqi mütləq tətbiq olunarsa xəstəlik kəskin azalacaq. Sizcə, siz bir həkim kimi nə məsləhət görürsünüz vətəndaşlara? Onlar nə edəsinlər ki, yoluxmasınlar? Ümumilikdə bu yoluxma sayı, birlikdə biz yoluxma sayını azaltmaq üçün vətəndaşlar nə edə bilərlər? Bəli, burada xəstəliyin azalmasında birinci növbə məsuliyyət hər kəsin özündən düşür. Biz hər birimiz bu məsuliyyəti dərk eləyib, özümüzü və ətrafımızı qoruyacaqsa, xəstəliyin sayı da kəskin azalacaq. Bunun üçün də bayaq dediyim kimi, profilaktik tədbirlərin həyata keçirilməsidir. Sosial məsafənin gözlənilməsi, mağazinlər olsun, küçə olsun, toplumlarda iştirak etməmək, qoruyucu vasitələrin, maskaların mütləq tətbiqi lazım ki, havadamcı yolu ilə bu infeksiyalar yoluxduğuna görə qoruyucu maskalar yuxarı tənəffüs yollarının ağzını bağlayır və bu yoluxmanın mütləq qarşısını alır. Buna görə də bu infeksiyanın yayılmasında əsasən bizim əlimizdədir ki, bunu azalda da bilərik, artıra da bilərik. Bu karantin rejimi yumşaldıqdan sonra insanlar həddindən çox çölə çıxdılar, kontakt çox oldu, sosial məsafəni gözləmədilər, qoruyucu vasitələrdən istifadə eləmədilər, ona görə xəstəlik artdı. İndi artıq hər kəsə aydın olacaq ki, hər kəs özündən başlamalıdır. Əgər biz bunu eləyəcəksə fərd olaraq, onda infeksiya kəskin azalacaq. Sədrəddin müəllim, son olaraq sizin müalicə etdiyiniz neçə koronavirus xəstəsi var? Onların neçəsində ağırlaşma müşahidə olunur? Bu haqda istərdim, bir qədər məlumat verəsiniz. Biz bilirsiniz ki, artıq 3 aydır koronaviruslu infeksiyaların müalicəsi ilə məşğuluq. Klinikamızda 500-dən artıq xəstə daxil olunubdur. Bunların əksəriyyəti yüksək demək olar ki, sağalıb və evinə gedib. Amma burada yanaşı xəstəliyi olanlar, yaşı çox olanlar, immuniteti zəif olanlar insanlar arasında ağırlaşmalar da var. Ölüm faizimiz də olub. İndi hal-hazırda xəstələrimizdən reanimasiyada bir neçə xəstə var, müalicə alırlar. Orta ağır və ağır xəstələrimizin sayı şükür Allaha azdır. Əsasən yüngül xəstələrdir ki, onlardan bir müəyyən bir müddətdə müalicə alırlar. Sonra təkrar analizlərin cavabı mənfi olduqdan sonra sağ salamat evlərinə yola salınır. Təşəkkür edirəm Sədrəddin müəllim, çox sağ olun. Qeyd edim ki, bizim suallarımızı tibb üzrə fəlsəfə doktoru, həkim infeksionist Sədrəddin Atakişizadə cavablandırdı.